Ən-Nəml Qarışqalar Suresi Bismillahirrahmanirrahim Mərhəmətli və rəhimli Allahın adı ilə Qasim Tilkə ayətun Qur'ani və kitabin mübin Ta-sin Bu Qur'anın və açıq aydın bir kitabın ayələridir. Hudən və büşranil müminin Möminlərə doğru yol göstəricisi və müjdədir. Əlləzîne yuqîmûnəssalâtə və yu'tûnəzzəkâtə və hum bil-âxirəti hum yuqinûn O kəslərə ki, namaz qılır, zəkat verir və axirətə qətiyyətlə inanırlar. İnnellezîne lâ yu'minûn bil-âxirəti zeyyennâ lehum âmâlehum fehum yâmehûn. Həqiqətən axirətə iman gətirməyənlərin bəd əməllərini onlara yaxşı kimi göstərdik. Odur ki, onlar azğınlıqları üzündən heç nə anlamadan yer üzündə veyillənirlər. Ulaikellezine lehum su'ul azab hum fil ahireti humul ahsarun. Bunlar əzabı ağır olacaq kimsələrdir. Ahirətdə ən çox ziyana uğrayacaq kəslər də elə onlardır. وَإِنَّكَ لَتُلَقَّى الْقُرْآنَ مِنْ لَدُنْ حَكِيمٍ عَلِيمٍ Həqiqətən sən Qur'anı müdrik və bilən Allahdan alırsan. إِذْ قَالَ مُوسَى لِأَهْلِهِ إِنِّي آنَسْتُ نَارًا سَآتِيكُمْ مِنْهَا بِخَبَرٍ اَوْ آتِيكُمْ بِشِهَابٍ قَبَسٍ لَأَلَّكُمْ تَصْطَلُونَ Bir zaman Musa öz ailəsinə, mən doğrudan da bir od gördüm. Qoy gedib ondan sizə bir xəbər və ya bir köz gətirim ki, qızınasız demişdi. فَلَمَّا جَاءَهَا نُودِيَ أَنْ بُورِكَ مَنْ فِي النَّارِ وَمَنْ حَوْلَهَا وَسُبْحَانَ اللّٰهِ رَبِّ الْعَالَمِينَ Musa oraya gəlib çatanda ona nida gəldi. Odun içindəki də, ətrafındakı da mübarəkdilər. Aləmlərin Rəbbi olan Allah pak və müqəddəsdir. Ya Musa innehu anallahul azizul hakim. Ey Musa, qüdrətli, müdrik Allah mənəm. Wa alqi asak. فَلَمَّا رَآهَا تَهْتَزُّ كَأَنَّهَا جَانٌّ وَلَّا مُدْبِرًا وَلَمْ يُعَقِّبْ يَا مُوسَى لَا تَخَفْ إِنِّي لَا يَخَافُ لَدَيَّ الْمُرْسَلُونَ Əsanı yerə at. Musa onun ilan kimi qıvrıldığını gördükdə dönüb qaçdı və geriyə də dönmədi. Allah dedi, ey Musa, qorxma, elçilər mənim hüzurumda qorxmazlar. İllə mən zələmə thümmə bəddələ xüsnən bədə su'in fə inni qafurur rəhim. Ancaq kim haqsızlıq edib, sonra da pisliyin əvəzinə yaxşılıq edərsə, bilsin ki, mən bağışlayanam. Rəhimliyəm. وَأَدْخِلْ يَدَكَ فِي جَيْبِكَ تَخْرُجْ بَيْضَاءَ مِنْ غَيْرِ سُوءٍ فِي تِسْعِ آيَاتٍ إِلَى فِرْعَوْنَ وَقَوْمِهِ
İnnehum kânû qawmen fâsiqîn. Əlini qoynuna sal ki, əlin oradan ləkəsiz, ağ appaq çıxsın. Firona və onun tayfasına göndərilən 9 möcüzədən biri budur. Həqiqətən onlar fasik bir tayfadır. Fələmmə cəətum əyətuna məbəsirətən, qalu hədə sihrun mubin. Möcüzələrimiz onlara aşkar şəkildə göstərildikdə, bu açıq aydın bir sehirdir, dedilər. وَجَحَدُوا بِهَا وَاسْتَيْقَنَتْهَا أَنْفُسُهُمْ ظُلْمًا وَعُلُوًّا فَانْظُرْ كَيْفَ كَانَ عَاقِبَةُ الْمُفْسِدِينَ Buna qəti inandıqları halda, haqsızcasına və təşəxxüslə onları inkar etdilər. Gör fəsad törədənlərin aqibəti necə oldu. وَلَقَدْ آتَيْنَا دَاوُودَ وَسُلَيْمَانَ عِلْمًا وَقَالَ الْحَمْدُ لِلَّهِ الَّذِي فَضَّلَنَا عَلَى كَثِيرٍ مِنْ عِبَادِهِ الْمُؤْمِنِينَ Biz Davud'a və Süleyman'a elm verdik. Onlar dedilər, bizi öz mümin qullarının çoxundan üstün tutan Allah'a həmd olsun. وورث سليمان داود وقال يا أيها الناس علمنا منطق الطير وقال يا أيها الناس علمنا منطق الطير وأوتينا من كل شيء إن هذا لهو الفضل المبين سليمان Davuda peyğəmbərlikdə varis oldu və dedi, Ey insanlar, bizə quş dili öyrədildi və bizə hər şeydən verildi. Həqiqətən bu, bizə göstərilən açıq-aşkar üstünlüktür. وَحُشِرَ لِسُلَيْمَانَ جُنُودُهُ مِنَ الْجِنِّ وَالْإِنْسِ وَالطَّيْرِ فَهُمْ يُوزَعُونَ Süleymanın cinlərdən, insanlardan və quşlardan ibarət qoşunu toplanıldı. Onlar müntəzəm şəkildə yerbəyer edildilər. Hətta ilə ətəu alə vədin nəmli qalət nəmlətun yə əyyuhən nəml. قالت نملة يا أيها النمل ادخلوا مساكنكم لا يحطمنكم سليمان وجنوده وهم لا يشعرون Nəhayət onlar qarışqa vadisinə gəlib çatdıqda bir qarışqa dedi, Ey qarışqalar, yuvalarınıza girin ki, Süleyman və qoşunu özləri də hiss etmədən sizi tapdıyıb məhv etməsinlər. Fətəbəssəmə dəhikən min qavlihə və qalə rabbi əvzini və qalə rabbi əvzini ən əşkura nimətəkə ləti ən əmtə əleyyə və ələ valideyyə və ən əmələ salihən tərdəh وَأَدْخِلْنِي بِرَحْمَتِكَ فِي عِبَادِكَ الصَّالِحِينَ Süleyman qarışqanın bu sözünə gülümsədi və dedi, Ey Rəbbim, mənə həm mənim özümə, həm də valideynlərimə əta etdiyin nemətə şükr etmək üçün, sənin razı qalacağın yaxşı əməl etmək üçün ilham ver və məni öz mərhəmətinlə əməli salih qullarına qovuşdur. Və təfəqqədət tayrə fəqalə məliyə la aral hudhudə əmkənə minəl qaibin. Süleyman quşları nəzərdən keçirib dedi, Hüdhüdü nə üçün görmürəm? Yoxsa o burada yoxdur? لَأُعَذِّبَنَّهُ عَذَابًا شَدِيدًا أَوْ لَأَذْبَحَنَّهُ
أَوْ لَأَذْبَحَنَّهُ أَوْ لَيَأْتِيَنِّي بِسُلْطَانٍ مُبِينٍ. O ya mənə aşkar bir dəlil gətirməlidir, ya da mən ona şiddətli bir əzab verməliyəm və yaxud da tutub boğazını üzməliyəm. فَمَكَثَ غَيْرَ بَعِيدٍ فَقَالَ حَطُّ بِمَا لَمْ تُحَطْ بِهِ وَجِئْتُكَ مِنْ سَبَعٍ بِنَبَئٍ يَقِينٍ. Çox keçmədən Hüdhüd gəlib dedi, mən sənin bilmədiyin bir şeyi öyrəndim, sənə səbadan doğru bir xəbər gətirmişəm. İnni vecettu raten temlikuhum ve utiyet min kulli şeyin ve leha arşun azim. Mən onlara padşahlıq edən, özünə hər şey verilmiş və çox böyük bir taxtı olan bir qadın gördüm. وَجَدْتُهَا وَقَوْمَهَا يَسْجُدُونَ لِلشَّمْسِ مِنْ دُونِ اللَّهِ وَزَيَّنَ لَهُمُ الشَّيْطَانُ أَعْمَالَهُمْ فَصَدَّهُمْ عَنِ السَّبِيلِ فَهُمْ لَا يَهْتَدُونَ. Mən onun və tayfasının Allahı qoyub günəşə səcdə etdiklərinin şahidi oldum. Şeytan onların əməllərini özlərinə gözəl göstərmiş və onları haqq yoldan çıxartdığına görə haqqın yolunu tapa bilmirlər. Əllâ yəscudun illəhilləzî yuxricul xəbə'ə fissəməvəti vəl-ərdi və yələmü mə tuxfunə və mə tuəlinun. Şeytan ona görə belə etmişdir ki, göylərdə və yerdə gizli olanı aşkara çıxardan, sizin gizlətdiklərinizi də üzə çıxartdıqlarınızı da bilən Allaha səcdə etməsinlər. Allahu la ilaha illa huwa rabbul arşil azim. Böyük ərşin Rəbbi olan Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. Qalə sənənzur və sadəqətə əm kuntə minəl kəzibin. Süleyman dedi, baxaq görək sən doğru deyirsən, yoxsa yalançılardansan. İzhəb bi kitabi həzə fəəlqih iləyhim thümmə təvəllə ənhum fənzur məzə yərciun. Mənim bu məktubumu apar onların yanına at. Sonra bir qədər uzaqda dur və bax gör nə cavab verəcəklər. قالت يا ايها الملأ اني القي الي كتاب كريم. Qadın dedi, ey əyyamlar, mənə çox əhəmiyyətli bir məktub atıldı. İnnehu min Süleyman ve innehu bismillahirrahmanirrahim. O məktub Süleymandandır və onda deyilir, mərhəmətli və rəhimli Allahın adı ilə. Əllə təalu əleyyə və ətuni müslimin. Mənə qarşı təkəbbür göstərməyin və yanıma müsəlman olaraq gəlin. Qalət yə eyyuhəl mələv əftuni fi əmri mə kuntu qatiətən əmrən həttə təşhədun. Qadın dedi, ey əyyanlar, bu iş barəsində mənə məsləhət verin. Mən heç vaxt siz yanımda olmayınca qəti qərar verməmişəm. Qalu nahnu ulu quwwatin wa ulu ba'sin shadidin wal amru ilayki fanzuri madha ta'murin. Onlar dedilər, biz böyük bir qüvvət və qüdrət sahibiyik. Buyruq isə sənindir. Nə buyuracağını özün fikirlər. Qalət innəl mülükə idə dəxalu qaryətən əfsəduhə və cəalu əizzətə əhliyə əzillə və kəzəlikə yəfəlun. Qadın dedi, hökümdarlar hər hansı bir məmləkətə soxulduqları zaman onu viran qoyar, xalqının hörmətli adamlarını da zəlil edərlər.
Onlar bax belə edərlər. وَإِنِّي مُرْسِلَةٌ إِلَيْهِمْ بِهَدِيَّةٍ فَنَاظِرَةٌ بِمَا يَرْجِعُ الْمُرْسَلُونَ Mən onlara bir hədiyyə göndərəcəyəm və baxacam görüm elçilər nə ilə qayıdacaqlar. فَلَمَّا جَاءَ سُلَيْمَانَ قَالَ أَتُمِدُّونَنِ بِمَالٍ فَمَا آتَانِيَ اللَّهُ خَيْرٌ مِّنْ مِمَّا آتَاكُمْ بَلْ أَنْتُمْ بِهَدِيَّتِكُمْ تَفْرَحُونَ Elçilər Süleyman'ın yanına geldikdə o dedi, Siz mənə mal dövlətlə mi yardım edirsiniz? Allahın mənə bəxş etdiyi sizin verdiyinizdən daha yaxşıdır. Siz isə ancaq öz bəxşişlərinizlə fərəhlənirsiniz. Orca ileyhim felenatiyennahum bijunudin la qibalalahum biha ve lanukhrijannahum minha azillatan ve hum sagirun. Onların yanına qayıt. Biz onların üstünə qarşısında dura bilməyəcəkləri bir ordu ilə gəlib, onları oradan zəlil və alçalmış vəziyyətdə çıxardarıq. Qalə yə əyyuhəl mələv əyyukum yətini bi arşiha qəblə əyyətuni muslimin. Süleyman dedi, ey əyyanlar, onlar müti olaraq yanıma gəlməmiş, hansınız onun taxtını mənə gətirə bilər? قال إفريتٌ من الجن أنا آتيك به قبل أن تقوم من مقامك وإني عليه لقوي أمين Cinlərdən çox qüvvətli birisi dedi. Sən məclisdən qalxmamış mən onu sənə gətirərəm. Mən bu işi görməyə çox qüvvətliyəm, etibarlıyam. قال الذي عنده علم من الكتاب انا اتيك به قبل ان يرتد اليك طرفك فلما راه مستقرا عنده قال هذا من فضل ربي ليبلوني اشكر ام اكفر ومن شكر فانما يشكر لنفسه وَمَنْ كَفَرَ فَإِنَّ رَبِّي غَنِيٌّ كَرِيمٌ Kitaptan xəbəri olan bir başqa kimsə isə belə dedi. Mən onu sənə bir göz qırpımında gətirərəm. Süleyman taxtı yanında hazır durmuş görən kimi dedi. Bu, Rəbbimin lütfündəndir ki, məni sınağa çəksin, görək şükr edəcəyəm, Yoxsa nankor olacam. Kim şükür etsə, ancaq öz xeyrinə şükür etmiş olar. Kim də nankor olsa, bilsin ki, həqiqətən Rəbbim onun şükrünə möhtac deyildir, səxavətlidir. Qalə nəkkiru ləhə ərşənə unzur, ətəhtədi əm təkunu minəl-ləzīnə lə yəhtədun. Süleyman dedi, onun taxtını tanınmaz hala salın. Görək onu tanıyacaq və ya tanımayanlardan olacaq. Fələmmə cəət qilə əhəkəzə ərşuki qalət kə ənnəhu hu və utinəl ilmə min qəblihə və künnə muslimin. Qadın gəldikdə ona, taxtın bu cürdümü deyildi. O dedi, deyəsən odur. Süleyman dedi, bizə ondan əvvəl elm verilmiş, və biz müsəlman olmuşuq. وَصَدَّهَا مَا كَانَتْ تَعْبُدُ مِنْ دُونِ اللَّهِ إِنَّهَا كَانَتْ مِنْ قَوْمٍ كَافِرِينَ Allahdan başqa tapındığı şeylər o qadını tövhiddən yayındırmışdır. Çünki o, kafir bir tayfadan idi. قِيلَ لَهَا دُخُلِ الصَّرْحِ فَلَمَّا رَأَتْهُ حَسِبَتْهُ لُجَّةً وَكَشَفَتْ عَنْ سَاقَيْهَا قَالَ إِنَّهُ صَرْحٌ مُمَرَّدٌ مِنْ قَوَارِيرَ قَالَتْ رَبِّ إِنِّي ظَلَمْتُ نَفْسِي وَأَسْلَمْتُ مَعَ سُلَيْمَانَ لِلَّهِ رَبِّ الْعَالَمِينَ Qadına saraya daxil ol deyildi.
O sarayı gördükdə onu dərin bir gölməçə hesab etdi və baldırlarını açdı. Süleyman dedi, bu, billurdan hamarlanıb düzəldilmiş bir saraydır. Qadın dedi, ey Rəbbim, mən özümə zülm etmişdim. İndi isə Süleymana tabi olub, aləmlərin Rəbbi olan Allaha təslim oldum. وَلَقَدْ أَرْسَلْنَا إِلَى ثَمُودَ أَخَاهُمْ صَالِحًا أَنِ اعْبُدُوا اللَّهَ فَإِذَا هُمْ فَرِيقَانِ يَخْتَصِمُونَ Biz Semud tayfasına Allah'a ibadet edin diye kardeşleri Salih'i elçi gönderdik. Onlar ise birbiriyle mübarize aparan iki firqaya bölündüler. قال يا قوم لم تستعجلون بالسيئه قبل الحسنه لولا تستغفرون الله لعلكم ترحمون O dedi Ey cemaatim ne üçün yaxşılıqdan qabaq pisliyə tələsirsiniz ne üçün Allahdan bağışlanmağınızı diləmirsiniz ola bilsin ki Sizə rəhm olunan. Qalu tayyarna bika biman mak. Qala ta'irukum indallahi bal antum qawmun tuftanun. Onlar dedilər: Biz sənin və səninlə birlikdə olanların ucbatından uğursuzluğa uğradıq. Salih dedi: Sizin uğursuzluğunuz Allah yanındadır. Siz sınağa çəkilən bir qövmsünüz. Və kənə fil mədinəti tisətü rəhtin yufsidunə fil ardı və la yuslihun. Şəhərdə 9 adam var idi ki, bunlar yeryüzündə fitnə fəsad törədir, yaxşı işlər görmürdülər. قالوا تقاسموا بالله لنبيتنه واهله ثم لنقولن لوليه ما شهدنا مهلك اهله واننا لصادقون Onlar dedilər Bir-birinizin yanında Allah'a and için ki gecə ona və ailəsinə baskın edib öldürəcək Sonra da onun yaxın qohumuna deyəcəyik ki, biz onun ailəsinin öldürüldüyünü görməmişik və biz həqiqətən düzünü deyirik. Onlar hilə qurdular. Biz də hilə qurduq. Lakin onlar bunu hiss etmədilər. فانظر كيف كان عاقبة مكرهم أنا دمرناهم وقومهم أجمعين Bax gör onların hilələrinin aqibəti necə oldu. Biz onları bütün tayfaları ilə birlikdə yerlə yeksan etdik. فَتِلْكَ بُيُوتُهُمْ خَاوِيَةً بِمَا ظَلَمُوا اِنَّ فِي ذَٰلِكَ لَآيَةً لِقَوْمٍ يَعْلَمُونَ Haqsızlıqları üzündən viran qalmış evləri də budur. Həqiqətən bunda bilən adamlar üçün ibrət vardır. وَاَنْجَيْنَ الَّذ۪ينَ آمَنُوا وَكَانُوا يَتَّقُونَ İman gətirib Allahdan qorxanları isə xilas etdik. وَلُوطًا إِذْ قَالَ لِقَوْمِهِ أَتَأْتُونَ الْفَاحِشَةَ وَأَنْتُمْ تُبْصِرُونَ Lutu da yada sal. Bir zaman o öz qövmünə demişdi. Gözünüz görə-görə murdar iş mi görəcəksiniz? فَإِنَّكُمْ لَتَأْتُونَ الرِّجَالَ شَهْوَةً مِنْ دُونِ النِّسَاءِ بَلْ أَنْتُمْ قَوْمٌ تَجَهَلُونَ Siz qadınları qoyub şəhvətlə kişilərin yanına mı gedəcəksiniz? Yox, siz cahil bir qövmsünüz. فَمَا كَانَ جَوَابَ قَوْمِهِ إِلَّا أَنْ قَالُوا أَخْرِجُوا آلَ لُوطٍ إِلَّا
أخرجوا آل لوط من قريتكم إنهم أناس يتطهرون. Qövmünün cavabı isə ancaq Lutun ailəsini kəndinizdən çıxarın. Çünki onlar təmiz qalmaq istəyən adamlardır demələri oldu. فَأَنْجَيْنَاهُ وَأَهْلَهُ إِلَّا امْرَأَتَهُ قَدَّرْنَاهَا مِنَ الْغَابِرِينَ. Biz onu və ailəsini xilas etdik. Yalnız arvadından başqa. Biz onun arvadını geridə qalanlardan olmasına qərar verdik. وَأَمْطَرْنَا عَلَيْهِمْ مَطَرًا فَسَاءَ مَطَرُ الْمُنْذَرِينَ. Biz onların üstünə daşlardan yağış yağdırdıq. Qorxudulanların yağışı nə yaman imiş. قُلِ الْحَمْدُ لِلَّهِ وَسَلَامٌ عَلَى عِبَادِهِ الَّذِينَ اصْطَفَى اللَّهُ خَيْرٌ أَمَّا يُشْرِكُونَ. De ki, həmd olsun Allah'a, salam olsun onun seçdiyi qullarına. Allah yaxşıdır, yoxsa ona şərik qoşduqlarınız? أَمَّنْ خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضَ وَأَنْزَلَ لَكُمْ مِنَ السَّمَاءِ مَاءً فَأَنْبَتْنَا بِهِ حَدَائِقَ ذَاتَ بَهْجَةٍ مَا كَانَ لَكُمْ أَنْ تُنْبِتُوا شَجَرَهَا أَإِلَٰهٌ مَعَ اللَّهِ أَإِلَٰهٌ مَعَ اللَّهِ بَلْ هُمْ قَوْمٌ يَعْدِلُونَ. Göyləri və yeri yaradan, sizin üçün göydən yağmur endirən kimdir? Biz onunla gözəl bağçalar saldıq. Halbuki siz onların ağaclarını böyüdə bilməzdiniz. Heç Allahla yanaşı başqa bir məbud mu var? Xeyr, onlar haqdan yayınan adamlardır. أَمَّنْ جَعَلَ الْأَرْضَ قَرَارًا وَجَعَلَ خِلَالَهَا أَنْهَارًا وَجَعَلَ لَهَا رَوَاسِيَ وَجَعَلَ بَيْنَ الْبَحْرَيْنِ حَاجِزًا أَإِلَٰهٌ مَعَ اللَّهِ بَلْ أَكْثَرُهُمْ لَا يَعْلَمُونَ. Yeri məskən edən, arasından çaylar axıdan, üzərində möhkəm duran dağlar yaradan və iki dənizin arasında maniyə qoyan kimdir? Heç Allahla yanaşı başqa bir məbud mu var? Xeyr, onların əksəriyyəti bunu bilmirlər. أَمَّنْ يُجِيبُ الْمُضْطَرَّ إِذَا دَعَاهُ وَيَكْشِفُ السُّوءَ وَيَجْعَلُكُمْ خُلَفَاءَ الْأَرْضِ أَإِلَٰهٌ مَعَ اللَّهِ قَلِيلًا مَا تَذَكَّرُونَ. Darda qalan kimsə yalvardığı zaman ona cavab verən, şəri sovuşduran və sizi yer üzünün varisləri edən kimdir? Heç Allahla yanaşı başqa bir məbud mu var? Siz necə də az düşünürsünüz? أَمَّنْ يَهْدِيكُمْ فِي ظُلُمَاتِ الْبَرِّ وَالْبَحْرِ وَمَنْ يُرْسِلُ الرِّيَاحَ بُشْرًا بَيْنَ يَدَيْ رَحْمَتِهِ أَإِلَٰهٌ مَعَ اللَّهِ تَعَالَى اللَّهُ عَمَّا يُشْرِكُونَ. Qurunun və dənizin qaranlıqlarında sizə doğru yol göstərən, küləkləri öz mərhəməti önündə yağışdan qabaq müjdəçi kimi göndərən kimdir? Heç Allahla yanaşı başqa bir məbud mu var? Allah onların qoşduqları şəriklərdən ucadır. أَمَّنْ يَبْدَأُ الْخَلْقَ ثُمَّ يُعِيدُهُ وَمَنْ يَرْزُقُكُمْ مِنَ السَّمَاءِ وَالْأَرْضِ أَإِلَٰهٌ مَعَ اللَّهِ قُلْ هَاتُوا بُرْهَانَكُمْ إِن كُنْتُمْ صَادِقِينَ. Məxluqatı əvvəldən yaradan, sonra onu yenidən dirildən, sizə göydən və yerdən ruzi verən kimdir?
Heç Allahla yanaşı başqa bir məbud mu var? De ki, əgər doğru deyirsinizsə, dəlilinizi gətirin. Qul la ya'lamu man fis samawati vel ardil ghayba illa Allah ve ma yash'urun ayyan yub'asun. De ki, Allahdan başqa göylərdə və yerdə olanların heç biri qeybi bilməz. Onlar nə zaman diriləcəklərini belə bilmirlər. Bəlidərəka ilmuhum fil axirati belhum fi şəkkin minha belhum minha amun. Həm də onların elmi axirəti qavrayıb dərk edə bilməz. Üstəlik də onun barəsində şəkk şübhə içindədilər. Hətta ona qarşı kör kimi baxarlar. وقال الذين كفروا أإذا كنا ترابا وآباؤنا أإنا لمخرجون. Kafirlər dedilər. Məyər biz və atalarımız torpağa qarışdıqdan sonra qəbirlərdən çıxardılacağıq? لقد وعدنا هذا نحن وآباؤنا من قبل إن هذا إلا أساطير الأولين. Bu dirilmə həm bizə, həm də əvvəllər atalarımıza vəd olunmuşdu. Bu keçmişdəkilərin uydurduğu əfsanələrindən başqa bir şey deyildir. Qul siru fil ardı fənzuru keyfə kana aqibətul mücrimin. De ki, yer üzündə gəzib dolaşın və görün günahkarların aqibəti necə olmuşdur. Və la tahzan alayhim və la takun fi dayqin mimma yamkurun. Onlara görə kədərlənmə və qurduqları hiylələrdən ötürü də ürəyini sıxma. وَيَقُولُونَ مَتَى هَذَا الْوَعْدُ إِن كُنتُمْ صَادِقِينَ. Onlar, əgər doğru deyirsinizsə, bu vəd nə vaxt olacaq deyirlər. قُلْ عَسَىٰ أَنْ يَكُونَ رَدِفَ لَكُمْ بَعْضُ الَّذ۪ي تَسْتَعْجِلُونَ. De ki, ola bilsin ki, tələsi istədiyiniz şeyin bir qismi artıq sizə yaxınlaşmışdır. وَإِنَّ رَبَّكَ لَذُو فَضْلٍ عَلَى النَّاسِ وَلَكِنَّ أَكْثَرَهُمْ لَا يَشْكُرُونَ. Həqiqətən sənin Rəbbin insanlara qarşı lütfkardır. Lakin onların əksəriyyəti naşükürdülər. وَإِنَّ رَبَّكَ لَيَعْلَمُ مَا تُكِنُّ صُدُورُهُمْ وَمَا يُعْلِنُونَ. Şübhəsiz ki, sənin Rəbbin onların qəlblərinin gizli saxladıqlarını və onların aşkar etdiklərini bilir. وَمَا مِنْ غَائِبَةٍ فِي السَّمَاءِ وَالْأَرْضِ إِلَّا فِي كِتَابٍ مُبِينٍ. Göydə və yerdə elə bir gizli şey yoxdur ki, açıq aydın yazıda olmasın. İnna hadzal Qur'ana yaqussu ala bani İsraila aktsara allazihim fihi yahtalifun. Həqiqətən bu Qur'an İsrail oğullarına ixtilafda olduqları şeylərin çoxunu anlatmaqdadır. Wa innahu lahudan wa rahmatun lil mu'minin. Həqiqətən o möminlərə doğru yol göstəricisi və bir mərhəmətdir. İnna rabbaka yaqdi baynahum bihukmihi wa huwa al-azizul alim. Şübhəsiz ki, sənin Rəbbin onların arasında öz hökmünü verəcəkdir. O qüdrətlidir, biləndir. Fatawakkal alallahi innaka alal haqqil mubin. Sən yalnız Allah'a təvəkkül et. Çünki sən açıq aydın haq yoldasan. İnneke la tusmi'ul mauta ve la tusmi'us summa du'a iza vallaw mudbirin. Sözsüz ki sən nə ölülərə haqqı eşittirə bilərsən, nə də dönüb gedən karlara çağırışı çatdıra bilərsən. Ve ma
كُنْتَ بِهَادِ الْعُمْيِ عَنْ ضَلَالَتِهِمْ إِنْ تُسْمِعُ إِلَّا مَنْ يُؤْمِنُ بِآيَاتِنَا فَهُمْ مُسْلِمُونَ Sən körləri düşdükləri azğınlıqdan doğru yola çıxara bilməzsən. Sən haqqı yalnız müsəlman ikən ayələrimizə inananlara eşitdirə bilərsən. وَإِذَا وَقَعَ الْقَوْلُ عَلَيْهِمْ أَخْرَجْنَا لَهُمْ دَابَّةً مِنَ الْأَرْضِ تُكَلِّمُهُمْ أَنَّ النَّاسَ كَانُوا بِآيَاتِنَا لَا يُوقِنُونَ Qiyamət onların başlarının üstünə aldığı zaman onlar üçün yerdən elə bir heyvan çıxardarıq ki, onlarla danışıb İnsanların ayələrimizə yəqinliklə inanmadıqlarını söyləyər. Və yəvmə nəhşuru min kulli ümmətin fəvcən min mən yükəzzibu bi ayətina fəvcən min mən yükəzzibu bi ayətina fəhum yuzəun. Həmin gün hər ümmətin ayələrimizi yalan sayanlarından bir dəstə toplayarıq. Sonra da onlar bir yerdə məhşərə sürüklənərlər. Hatta iza ja'u qala akazzabtum bi ayati wa lam tuhiqu biha ilma amma za kuntum ta'malun. Nəhayət haqqı hesab yerinə gəldikləri zaman Allah deyər: Ayələrimi başa düşmədiyiniz halda onları yalan mı saydınız? Bəs siz nə iş görürdünüz? وَوَقَعَ الْقَوْلُ عَلَيْهِمْ بِمَا ظَلَمُوا فَهُمْ لَا يَنْطِقُونَ Zülm etdiklərinə görə o söz onları haqlayacaq və onlar danışa bilməyəcəklər. Ələm yərəu ənnə cəalnə l-leylə liyəskunu fīhi vənnəhərə mübəsirə, inna fī dəlikə ləəyətin li qəvmin yü'minun. Məyər onlar görmürlərmi ki, biz gecəni onların həmin vaxt istirahət etməsi üçün yaratmış, gündüzü isə işıqlı etmişik? Şübhəsiz ki, bunda iman gətirən adamlar üçün dəlillər vardır. وَيَوْمَ يُنفَخُ فِي الصُّورِ فَفَزِعَ مَن فِي السَّمَاوَاتِ وَمَن فِي الْأَرْضِ إِلَّا مَن شَاءَ اللَّهُ وَكُلٌّ أَتَوْهُ دَاخِرِينَ Sur üfürüləcəyi gün Allahın istədiklərindən başqa göylərdə və yerdə olanlar dəhşətə düşəcək. Və hamısı onun huzuruna baş əyərək gələcəkdir. Və tərəl cibələ təhsəbuhə cəmidətən və hiyə təmurru mərrəs-səhəb. Sunəllahilləzi ətqənə kullə şey. İnnəhu xabirun bimə təfəlun. Sən dağlara baxıb onları hərəkətsiz durmuş güman edərsən. Halbuki onlar bulud keçdiyi kimi keçib gedərlər. Bu, hər şeyi kamil şəkildə edən Allahın işidir. Şübhəsiz ki, O, etdiklərinizdən xəbərdardır. Mən jəəə bil həsənəti fələhu xayrun minhə və hum min fəzəi yəvmə idin əminun. Hər kim yaxşı əməllə gəlsə, ona daha yaxşısı verilər. Onlar o gün dəhşətli qorxu hissindən uzaq olarlar. Və mən caa bis-səyyəti fəkubbət vücuhuhum finnar, həl tücizəvnə illə mə kuntum tə'məlun. Pis əməllə gələnlər isə üzüstə oda atılarlar. Onlara deyilər, Məyər siz ancaq etdiyiniz əməllərə görə cəzalandırılmırsınızmı?
إنما أمرت أن أعبد رب هذه البلدة الذي حرمها وله كل شيء وأمرت أن أكون من المسلمين وأن أتلو القرآن فمن اهتدى فإنما يهتدي لنفسه ومن ضل فقل إنما أنا من المنذرين. De ki, mənə ancaq bu şəhərin Rəbbinə ibadət etmək əmr edilmişdir. O şəhər ki, Rəbbim onu haram buyurmuşdur. Hər şey yalnız onundur. Mənə əmr olunub ki, müsəlman olum və Qur'an oxuyum. Kim doğru yolda olsa, yalnız özü üçün doğru yolda olmuş olar. Haq yoldan azana isə belədir. Mən ancaq xəbərdar edənlərdənəm. وَقُلِ الْحَمْدُ لِلَّهِ سَيُرِيكُمْ آيَاتِهِ فَتَعْرِفُونَهَا وَمَا رَبُّكَ بِغَافِلٍ عَمَّا تَعْمَلُونَ. De ki, həmd olsun Allah'a, O öz dəlillərini sizə göstərəcək, siz də onları tanıyacaqsınız. Rəbbin sizin etdiyiniz əməllərdən xəbərsiz deyildir.